Günəş bolsun igədəyə gəlik. Bugün 16-cı iyun, geyur gökündüsü, cənqlani verunu qaraysız. Anımin gerilən zafar bardırama. Narkomaniya xajav kürəşini birigib, oyumlu ızda bardırğa kerekdi. Qabartmal qarını başçısı Yuri Kokov narkotikliyi xajav komisiyanı cəyiluğun bardırğandı. Anı işinə federalini aran keleçisi, parlamentin ilə pravitlisman açıləlləri, prava imnizası aqlaçı, süt orqalan keleçiləri, administrasiya başçılara qatışqandılar. Begalından oqna söz, jəş tölün arasında narkotiklərin cəyirullarını ösüb gəlgən tölüdən olosal zatını kengə kətərgə kərəklis üstündən əytilğandı. Olsan da bilim bergən oqı ilə gədə aslan mesburuğa kərəkdi. Cəyirulğa qatışqallığa aylanıb sölüşü, Yuri Kokov bardırılğan işke deyişli bağa biçkəndi. Olsa da narkotiklərin xayrılanğanların sanı azaymağanı aytxandı. Ozğan 3 yılın içində ol körümdü 46% üskəndi. Bu bolumun terenirək süzörgə kərəkdi degendi ol. Nek degendi narkotikləyi qacau iş qarusuzdu. Alanı xayırlanğanın sanı azaymasa qalğanıma boşdu. Respublikanın başçısı prava saxlaçı orqalan kələçilərini olosal zatını satıcılarla bek katı kürəş bardırğa kərəklisin belgiləgəndi. Ol işki, caş adamlarını qaçıtırğalla bula o, bütün də qatıb olurğa kərəkdi. Anı bula baylamlı degendi Kokov, caş adam narkotiki boy beri başlasa, anı zamanında islərgə kərəkdi. Yuri Kokov aptekilərin işlərini Esburğa çağırğandı, sağlıq saxlauda narkokontrol qulluqda da işləgənləni. Bütün də lirik atlı darmanına esburulandı. Cəmaat tesleydanı cayılığını xatasın, caş tölüge bitev xalqqada. Yuri Kokov alqaraq da ol darmanı satıbla kürüşkən qavumunu açıq bolğanı belgiləgəndi. Bolsa da ol azlıq etedi. Yuri Kokov teşli qulluqçılığa keskin borçla salgandı. Narkologiya qulluqunu işin tintip, 1-ci sentyabrge anqatınlı bildiru eterin izləgəndi. Nalçıq Nijerjəli Samoupravleniyasının deputat qavumu kesin sessiyasında ara şağarda adamların taşıcı transportta bağlanı kötürünü üstündən onu qabıl etkendi. 10 somdan 13 somqa dərə kötürülüktü ol bağa. Sözünün üstündən barat. Qazeliyatlı marşrut meşin alada bağlanan üstlərinin qay, alada bağala kötürülgən dilə ansızda. Nalçıq avtobus transferi yönü yerliqində bolğan pazik avtobusların üstlərinin dıxapar. Rallibus tacurunu bağası da üstündü 13 somqa dərə. Sessiyada aytılğanıca avtobus bağla Nalçıqdı, axır kere 2013-cü yılda götürülgən əlli. Andan beri elektroenergiya otluq bağası 40-45% özkəndi. Avtobusqa meşinağa gerekini bağası da allay birge özkəndi. Ol sebepten götürülülü bağala Kral Ulovğa. Nalçıqda cılı uzlanı cangırtuğunu üstündən uluş bardırladı. Biz an üstündən alğaraq da sizge xapar aytxan edik. Soğatta şaharını örgəcanda Kirov, Tarçokov, Emkulilyan Qaysın atlı oramlada kürəşirli enjiner qavumla Caşay Komunalini mülkün işçiləri. Jarsuğa kün cavunu bula on verməydi ol cümüşünü derk tamamlarqa. Cilu barğanızdan cangırtuğda çürümla köptülü. Bardırılı quruluş işlərinin üzvlərinin Nalçıqın Tepla Energetika kampaniyasında bildirgendili. Soğatta bu tirədə 19 dərəkini qırırğa kerektili. 3 oram ayrılan cərdə cilu 1 kilometrdən artıq uzunluğunda cangırtılıqdı. 35 yıl ozğan da bu tərədə birinci işlə bardırılğanlı. Şaharda bir tərəkni oxuna ketersən, anı üstündən qapar köp çıxad deyilir quruluşçular. Hala köp zaman içində bu tərəkli ösüb tamır cayıb bırqılanı cəpxandılar. Alanı ketermi, jılı barğanızlığa cətərgə 10 bolluq duyuldu. Tərəklən ketərgə 10-10-a şahar administrasiya darajada qabıl etilgəndi. Küz artında quruluş cangırtı işlə boşalsala, bu tərədə cangıdan tərəkli ornatılıqdılar. Jolda jürünün qorxusuzluğuna qarağan Respublikalı komissiyanın jiyuluğunda sölüşü, İçişli Ministerstvasını GİBDD Upravleniyasının tamatası Yuri Begidov bir jarsulu zatın üstündən aytxandı. Bu küllə də sabilənin cəhs oğluları başlanğallay, alanı solu bazalığa, lagirləgə çıxarığa gerek boladı. Olcumuşun tamamla doğa tıyğıçla bardıla. Jollana sallıqıbla baylamlıla birincidən buzuqluqla tıyğıçladı. Alanı Elbrus, Çəkəm, Çərək rayonlada tavcərdə açıqlağandılar. Birincidən qorxulu tavcolun canında ola uzat hareketmez çəbəyə gitilgeni coqdu. Bir-bir cərlədə su ırxısı aşab asfaltını ketərgəndi. Qılanc yolda örgədən tavdan düşkən taşını elxurnuva kim görməgəndi. Hala da transportun jürüvünə çırmayla. GİBDD yollanı allay 18 yerinə çıxıb gəndi. Cüvaplı qulluqlağı adamlağa da eskərtkən dolcatını. Bir qavim cərdə bir günlükdə yolçulaşla ilə taplandıralı yolunu. Bolsa da etilliyi köptü. Zamana ol kezüdə sabiləni solu zamanlarda getib paradı. 15-ci iyundan başlap, cılı su tiresine solurğa varır üçün turistlerini registrasiya etu başlangandı. Anı üstündən Respublikanın Kurortlayım Turizm Ministerstvası bildirgendi. Ol tirege cuqlaşa barğan cerdə İçişlə Ministerstvanı borçluluq bula qalavurluq posta ornatılgandı. Bildirüdə aytılğana göre ol iş turistlerini qorxusuzluqlarına qayğırılıqda etiledi. Olsan cıl bu tirede köp çırım tabılgan edi adamlarını soluların qurauda. Olsan da medizina tazalıq kirsizlik canıbıladı. Bunların arasında cılı su tiresinde Calanda Elbrus adlı Kral Sağlık Saqlau Çirci Deniyan tiresinde solurğa bolluqdu.
Жашаганны багарысы 300-500 сом суткага. Беркелгелерден экологиялык тажырлыкты, адам башынан 50 сом. Ол да төгөрөк тирени таптандырууга коротулукту дейт эле курортлор министерствосунда. Спартак Нальчик топ оюн каумунун алчы спортчусу Магомед Гукуев озган кезүүдө топ оюнунан Россия биринчилигине 2-чи даражалык каумунда бек акшы спортчуга саналганды. Нежаны була десеңиз да, Спартакка каршы турган клубланы кабак эшиклерине топлону урууда. Гукуев Магомед башка топ оюн каумунун кабакларын озган кезүүдө 14 топ кийиргенди. Анга жетерге аз калып 2-чи болуп Адыгейдан Майкоп атлы каумунун футболчусу Алексей Дамшинский менен Армаверни Торпедосунан Владимир Лапкарев баралла. Ала 13-чөр топ ургандыла. Гукуев Москвага алчы спортчуларны жыйылууларына чакырылганды, анда саугала берилип тилеген. Эсиңизге салайык, Нальчиктин Спартак каумы Сагатта солуудады. Жашла 20-чы июнда жыйылыктыла жара өтүүнү базаларына. Ол кезүүдөн башларыктыла жаңы оюн кезүүгө азырланууда. Кабартмал картан эки спортчу самбанын келишлери самбадан дүйнөнүн 5 кере да чемпиону Гусейн Хайбуллаевдин урметине аталган 14-чү Бүтөй Россия турнирде жетишин болдургандыла. Эрчүлө Краснодар шаарында өткөндүлө. Север Кавказ Федеральный округунун самбо федерациясынын башчысы Беслан Ашконов билдиргенге көрө, турнир Улуу Ата Журт Урушта Хорламдын 70 жылдыгына жоролонгон эди. Анга Ресейни бле жуктагы тыш каралганы 100 бле 50 келечиси катышканды. Биздин республиканын келечиси Олег Бабгоев 82 килограмм аурукта эрише алтын майдалга тийиштүү болгонду. Руслан Мешев домак майдалны алганды. Республиканын МЧС кулдугу билдиргенге көрө, бүгүн Ингирде 18 саатка дейин кабартмал кар тийресинде бир-бир жерлерде улуу жаун жабарыкты, катты жел урулукту, черек сууларда толуп келиптиле. Ыркы келирге коркуу да барды. Бүтүндө тау жерде кал коркулуракты. Бүтө ол затларын эске алып, МЧС адамдарды сакылыкка, төгөрөк тийреге көз кулак болурга чакырады. Жашоо журтларга, эл мүлк курулушуларга, бакчаларга да ката түшөргө болулукту. Алай бек башы адам ачмасча, ол кесине бек сак болурга керекти. Аны була сыйлы жамаат бүгүнкү берүүбүздү башайбыз. Сау калыгыз. Аны була сыйлы жамаат бүгүнкү берүүбүз башалады. МЧСни билдирүүнөн соң дагы да күндүк халынан да билдирүү. Бүгүн Сөзк районунда күн 20 градуска дейин жылынырыкты. Улуу жаун жабарыкты. Миңгитау тиресинде күндүз 9 градус болуктуу, булутлуу. Күнүзүнө жаун токтой да баштай турулукту. Тырнаузда 15 градуска дейин жетеди жылуулук, жабарыкты. Баксан Чегем Нарткала тиерелеринде булутлуу, жаулуу болсо да 28 градуска дейин жетерикти. Май прохладный районунда 30 градус кызуулук. Теркилескен районунда 28 градус кечесинде жабарыкты. Качкатауда 22 градус жабарга болулукту. Налчикте күн булутлуу болуп ачыла турулукту. 19 градуска дейин жылуулук болулукту, жаңчук да кесин саклатмаз дейт эле күндүк алына караучулар.